Dostlar, salam, hər birinizi xoş gördük. Bugün böyük gündür, bugün teatr günümüzdür. Vəfalı Səriyyə dram əsərini səhnələşdirəcəyik bugün və bunu sizin gözləriniz qarşısında verəcəyik. Arxa səhnələri, teatrın arxa səhnələrini sizinlə paylaşacağım. Dostlarımla tanış edəcəm sizləri, görək başımıza nə gəlir. Uşaqlar, sabahınız xeyir. Sabahınız xeyir olsun. Hələ ki, qaranlıq dəri. Coşkun, kaq belə? Sağ ol, qadan alın. Salam, Nətəş. Bilmirəm, ayağa nə gəlir? Gədiblər. Yoxdurlar. İndicə taparam. Sizin vicdansızlığınız. Açınxan, harcayın, o danışım yapsan olar. Heyecan necə keçir? Cəhadə. Bunu çək, həmizə çək, bax, bu gördürdür. Kim? Ne bu? Bismillah, deyə deyə. Bravo, mərkəz. Baş və qalı, ayı. Şöyxan, bir əksəzən izləyin mi? Nərdə? Demək istəmirəm. Tamaş haqqında. Danışmaq istəmirəm. Eşimək istəmirəm. Eşimək istəmirəm. Bir eşitmək istəyir. Eşim! Eşitəm, eşitəm. Kəm qalışmayın. Bu mənim oğlum, bu böyük oğlum. Qurban, çox istəyəm oğlum. Çox Mən düşmənim də, həyatda dostum. Acaba zaman alın. İki saat dilə şübdələ, mənə yemək ver. Əvvəldən... Özüm də göstərim də. Əvvəldən buranın alıb da bir dəxil çapır ol əliniz deyibdən. Bəs mən balalar Ramazandan qıracaqlar. Zağlım o, yaxşı deyibmiş. Danışın, onun adı fasiyə verdim. Sözlərimizi oxunun. Əgər sən gözlərimizi oxunun. Sağlasam, gözlüyürsən. Mən hadi bu oxuyam. Onda baxın danışmağa, yaxşı. Haçap böyle qalmıyorsun ya Dövrək sözləyəm. Nə? Nə? Çukur evimiz, gönüldə babamız. Ay, sağ ol. Yalnız otaqın. Bürək sözlərini de. Açar məndədir. Çukur evimiz, gönüldə babamız. Allah, hamımız uğur. Sənin əlin arxada olmasın, qabaqda olsun, əsəbləşmisən? O qızın yanına gəlmək qazanandır. Allah! Əlin, bəl! Gəzdə, onun sözü var. Təzdən gir, yaxşı gir. Ay xanım, ağız oğulları ilə gəlib. Üstəm, deyəsən xəbər tutublar. Ay qızı, nə qarşısın? Onu deyirəm, gəl.
Ay canım. Zəhrim, ay canım. Kəs səsini, məlun. Kəs səsini, məlun. Yoxsa baş nəzərəm. Olsun, sizə yedirtdiyim çörəklər. Sən çağırsan sevgilim, qayça, qayça qalaram. İtələm. Səyasın. Aysol. Bir vaxta Şanol Məmək və Adiyyə, sən də gələk edin. Bir saatdan sonra sən həmşəri yadam eləyərəm. Gel. Mən. Sən bir dokuzu qiyamətdə görərsən. İtən gəldim. Gəl. Su var, hə. Gəl, qayıtdım. Mən olsun sizə yedirtdiyim çörəklər. Mən olsun köydə gətirdim, yerdən mə qoydum. Niyə atısım sağ bıraxdım? Hərgah mərəman bıraxmasaydı, onu bir cümləyə qurban eləyəm. Çəngi düzəlsən, çıxırsan. Ula bax, bir qalış boyu var, ona şömə eləyir. Ver oxuyum. Mən məşgul üzümə olarım. Məlum, fasik. O da cəmaatın təzə şikollası. Mən də fəlaqımda məcunam. İnadına zadına bax. Haa, yaxşıdır. Razı deyilər. Yoxsa siz qanun, ədalət unutmuşsunuz nədir? Səriyə, bəs Rüstəm ana. Geri bax. Gəlin, səriyə, anamı! Gəl. Pərdə arxası görüntü. Gəl, gəlsən. Başlı ya. Səriyə, bilirsən nə var? Səni qurbana verir. Bugün nikah kəsməyə gələcəyik. Biz gəlincə hazır ol. Qız heç ortada, otaqda yoxdur. Adə necə? Kafir ol, kafir, qız qaçır. Yümünə, ayaq əvvəlcə bu otaqdadır, sənsə gedin. Gel. Gel. Gəldin. Ana bax, bu otaqda. Ana rəyim düşdü ki. Heyvan oğlu. Ay sən Əbu Avəzdan. Nəsən nə da? Ay sən Əbu Avəzdanı görmə. Ay sən Əbu Avəzdanı görməcə olsun. Hansı otaqdan oradan çağırdı? Ay Əbu Avəzdanı nə ilə? Sən əlinlə bu otağı göstərdin, mən də ora getdim. Burada dəfətədən var. Ana tez gəl çağır gəl. Başdı. İtdin gəldi. Səriyə gəldi. Səriyə. Bilirsən nə var? Səni özgəyə vermişim. Bugün nikah kəsməyə gedirik. Sən deyilmiş. Şəhərdən bəndə sevdim. Siz yaşaya bilmirəm. Necə? Nə dedin? Nə dedin? Sən deyirəm. Mən istəməyəm. Mən qurbana getməyə. Sonra nə oldu? Mən qurbana getməyərəm. Hadi ürəyim partladı, de görüm, nə oldu? Razı deyirəm. Razı deyilsən. Ne? Ya? Ya sen bu saatin hazır ya. Bak, bir yere vür biraz. Bana ne oldu? Ben kurbana gitmeye razım. Razım. Nasıl gelin? Kardeş mi? Ben hocam razım. Razım sözüme dağıtım. Ben kurbana gitmeye. Ben kurbana gitmeye. Mən hələ uşaqlıqdan Rüstəm ilə böyüdüyüm üçün ondan ayrı yaşaya bilmərəm. Necə? Nə dedin? Nə? Razı deyilsən? Mən sənə bu saat razı edəyəm. Düzlə yaşaşmaq, bir payıqı düzlə tutmaq olmaz. Bak, bir gəlç. Şöyün xam özü bizə qulluq edir. Şöyün xam da hədiyə edəcək, o momenti bir də yüksən məhzlər. Oğlum, nətərsən? Aha, ataşar. Papaşın edəcəcək, mənim axın aldığımı qalır. Allah bu zamanların hamısının ömründən axın ömrümə çıxan. Əsil axın axın. Allah mübarək edir. Həbdi mələ. Allah hamımızı can sağlığı versin. Amin, amin. Şöyün xanım qızımızı da sizin hanım görürsün, biz ikiniz iş yüzdar. Gözə bizim məsul şəxsimiz var. Zakir. Bizim profesyonelimiz. Estağfurullah. Estağfurullah. Aktör Orm. Doğru. Yok. Dizi, dizi. Orm. Doğru. Doğru, doğru. Ne lazım? Video. Gel, gel.
Bu da bizim aktrisalarımızdır. Özlərin dartılır. Köxan, mən sizi, siz də məni. Ayə, gəlin, baxın, mətən gətirin. Yaxınla, yaxınla. Mənə dəbdir, bu mənə dəbdir. Abed vaxtıdır, birazdan geyimlərimiz geyinəcək, girim otağına gedəcəyik. Allah mübarək edəcək, qoydur. Şatdıqlarda, həmişə bəlifdəlik gəlir. Dağıtdıq, gəndi dağıtdıq. Sonra geyim, sonra tamaşa, son məşqi, sonra da 19.00 tamaşa. Hamını çıxır. Saatlar qalır, təxminən 5 saat vaxt qalır. Baxın. Çox sağ olun, Kəhan xanım. Çox təşəkkür edirəm. Baş rola birinci sonra. Kiyin çayımızı da içdi. Qızı verirəm, çox. Aparcıya bu qədər. Aparcıya verilən çay ancaq bu qədər ola bilər. Aşaq, mən sənə baxıram. Bu bəy papağın ardından verilir. Yerim Nadilədə. Bəy papağı qapı papağı ayırmış. Gəlirlər. Sizdən seçmişik geyimləri. Ürək sözünüzlə nə qəmlədiniz? Bir dəstəyə gəlmədiniz. Düzgünən. Hamınıza uğurlar arzu edirəm. İnşallah keçərsiniz və nailiyyət qazanarsınız. Təşəkkür edirəm. Uşaqlar. Hüseyin. Yo, ikinci. Aa, başqa otaqlar başqa. İkinci mərtəbədə. İkinci mərtəbə. İkinci mərtəbə. Kimyəti geyim. Belə də çək, bir dənə beləsə. O da deyən neçədir? 4-4. 4-4 toxunmuyor. Bir dənə beləsə, bir dənə beləsə. Şükürək ummanı. Şükürək ummanı. Salam ayıbaz. Geyimləri də götürdük. Toy üçün təzik kostüm almışıq. Buralar Tarjəsi dedik. Buralar Tarjəniyasına, mənim bir də atam, sən bu da oğlum. Bax, qalaşıq. Bu teyadədən pas edilir. Oğul, hazırsan? Oğul, qədim yətərdik. Mən getirdim. Get, get. Sağ ol, yaxşı ol. Nəzərlərdə o imkan verməyəm. Mollamız, axundumuz. Bunlar polislər. Ha, böyük oğlum, bax. Polisə ictimai dəstək edir, polisə ictimai dəstək edir. Qazaq. Bu əslində arxada olur, bunun bir səsi. Məzələm. Əlində şahsa. Qaqaş, səniz deyir. Yalnıra bula. Arxası deyir. Özüm deyim, coşkun deyir gelin. Yo, yo. Sinəsə çıxdıyız bizim. Coşkun. Ay, səfər. Can. Can səfər. Neyinirsən? Mənə dərə deyil, amma məndən dərlər. Hamısı dərdir. Gəl, sən mənə verdirək də. Biz ikimizi belə də. Özüm üçün yadigar saxlayacaq. Baxın, sizin qrim oldu. Elə götürün ki, mənə götürün. Xanlı kimi yaşı. Yaxşı. Amma nələ tutmuşam, özüm üçün. Haramdır, caiz deyil. Bu səfərin deyil. Ha. Bu papağı belə qoysam, deyəcəklər ki, çox özünü dağıtır. Yaxşı ağa. Nə sən deyən, nə mən deyən? Bunlar mənim oğlanlarım. 55 yaşı var. 55 yaşı var, 30 yaşında oğlu var. Qabağı fırdan. Yox, mən 25 yaşlıyam. Ən böyük deyil. Ən böyük deyil. Qalın seçiləcək sizə şeylər qoy, ay mənəz gəlir. Bilmirəm, 50 gəh, 50 deyirsiniz, gəh 70 deyirsiniz. 50. 55 yaşında dəyişdi, ona olabilir, 50 yaşında kişinin elə necə şeydir? Səfər sənə bel işləndə var imiş. Səhsə. Qalın səhsə. Qalın səhsə. Caiz deyil. Caiz deyil. Müstəhəb deyil, amma caiz deyil. Bu heç düzgün deyil. Baxan bir doğara bir şeydir, arxadan zaten ne var? Çəkə çəkə. Uşaqlar, özünüzə istəyirsiniz. Qoz kimi. Təcə verir, təcə verir. Tamam, təsir edir. Buyur, buyur, buyur. Həmzə ağam. Həzarət, sən özünüzə istəyirsən.
Molla Möhsün. Molla Möhsün. Mollalata əsər əlamət qaldı. Ulan mesajlar çox. Qala bilə özümüzü motivasiya. Canalar, dədə, mən sənə inanmazsın. Ondan əmin olun. Dədə, mən sənə inanmazsın. Ay, hamımız həyəcanlanacaq. Sadəcə bir dənə səhnəyə baxmayın. Sizi çaşdıran şeylərdən uzaq durun. Və bir də kimsə sözünü demədirsə, ay, sözü deyim, mən falan. Ay, sən də orada çaşırsan. O, söhbətləri buraxmaq. Pərdə arxasında olan uşaqlar tam sakitdir. Ay, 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 tamaşamız sona çatdı. Özdə çox super, hamı çox bəyəndi. Nə bilim, fanatların sayı artdı. Bəli, fanatdan dəhşət sayı artdı. Hətta mənim kimi adama, 4 dənə qız yaxınlaşa gedəcəkdi məncə. Düşünün. Və inşallah növbəti teatr tamaşamız olacaq. Harda? İmişli Sibirski. Bəli, İmişlidə. Videonu izlədiyiniz üçün təşəkkürlər.